tədbir iştirakçılarız. Hamınızı xoş gördük. Hamınız bu tədbirə xoş gəlmisiniz. Mən öz adımdan, kollektivimizin adından sizin hər birinizi salamlayıram. Sizin hamınıza xoş gəldin deyirəm. Sözsüz ki, bu gün elə bir gündür ki, bu bizim hamımızın həm ömrünə, həm də məktəbimizin tarixində qalan bir gündür. Çünki bu gün biz Azərbaycanın çox görkəmli, çox tanınmış, bütün xalqın sevimlisi, öz poeziyası ilə bütün insanların qəlbinə girən, bütün insanların qəlbində yaşayan çox böyük bir insanla həmsöhbət olur. Həmsöhbət olduğumuz insan hamımızın bəlkə də üz-üzə gələ bilmədiyimiz, yəni imkan tapmadığımız Azərbaycanın çox görkəmli alimi, çox görkəmli şairi, Azərbaycanın xalq şairi, Yazıçılar İttifaqının üzvü, Ali Sovetin deputatı. Mən deyərdim ki, bu titulları saymaqla qurtarmaz. Bizim çox görkəmli pedagogumuz, bizim çox görkəmli dramaturq şairimiz Nəriman Həsənzadədir. Nəriman müəllim, hoş gəlmisiniz. Bu gün biz çox sevinirik. Bu gün hamımız sevinirik ki, sizin kimi bir insanla canlı görüşürük. Çünki sizin kimi insanlarla görüşmək hər zaman kollektivlərə qismət olmaz. Hamınızı bir də salamlayıram. Hamınızı bu tədbiri sonacan dinləmək üçün xoş arzular arzuluyorum hər birinizə. Çıxardırdı. Bizim göz yanından apardı, göstərirdi. Mən dəfələ də onun istəyirəcələ bilməmişlərdir. Nə qədər şey yoxmuşum. Əsrərini özə qoydu. Heydər Əliyevə zəmanət lazım döyüldü. Özə qoydu, özü tanıydı ama. Səsli kitab bıraktırdım mən mətbuat nəzirində işləyəndə. Orada Heydər Əliyevin çıxışlarını mən kasetlərə yazdım. Səsli kitab. Dünya Azərbaycanlarına hədiyə edir biz onu. Burada o birinci rota çağırlamadı. Və bunu özünə göndərdim mən Heydər Əliyev. Məni Əbəbət Vəncə Sənət Qəsinin başı rektoru Heydər Əliyev özü təyin edədi. Və bir məclisdə dedi ki, mən Moskvada işlədiyim müddətdə oxuduğum Azərbaycanın yeganə qəzet Əbəbət Vəncə Sənət Qəsidir. Onun mənə şöhrət ordunu verəndə göndərdiyi məktubunda da qeyd edilmişdi. Yəni, heç şey unutmur. Mən arada Əbəbət Qəsinin götürmək istəyirdilər. Mərşəl var idi, Mərşəlin qardaşı olmuşdu burada. Onu Fəhrıxlardan da təhmin etmişdilər. Mən yazmışdım ki, biz görmüşdük ki, yəni Fəhrıxlardanda ən ləyəqətli Azərbaycan oğulları təhmin olunmaq, ən ləyəqətli Azərbaycan oğulları. Məsələn, bununla təhmin olsun oğullar. Buna görə ondakı çatıqdan kimisə yerinə, adam kimsəsiz olanda kimisə yerinə əsgər göndərirlər. Onda da mənə kimisə yerinə əsgər göndərirlər. Səmətunun yanına getdim ki, mənə kömək eləsin. Allah rəhmət eləsin, özən gələdi. Onda bir fərdi kanışan var idi. Ona zəng elədi. Mənə göndərdim, İrkutskiyə əsgərdi. İrkutskiyə gitsəm, tapışırdı. Mənim Bakıya saldı. Sələn qazanmaq oldu. Səmətun rəhmət edir, mən 54 dəfərlər mənim. Əlvatı da Səmətun rəhmət edirdi. Mən də qaçdım, gəldim əskərlikdən onun səhvəkar oğlunda da.
kaynağında her bir duvarda salınan kimi karşılamamız gerekiyor. Sonra bir anam var idi. Hiç kesinlikle değil. Anam bana seviyor. Sonra anam Mehmet'e gitti, bana sevgilendi. Herkes anamın telegramını verdiler bana. Böyle geldim mayorun yanına ki ben anam idamada değil, dedim anamı da kıyım. Anamın bize arzu var ki ölende çiğnimde dedim. Bak kardeşim bu analar. Ben mayor icazı vermedi geçmeye. Onda ben cavan idim. Avtomatı çektim, durmak istedim onu. Tiz icazı verdi. Çok başım belalar çektim de. Gittim ananı defin edelim. Geldim. Ben her bir türlü mala verdim. Geldim bunları söyleyeceğim. Onda Resulü Zeynep İdiyar Hanım. Gelmişti herhalde. Salas kazandı. Hem bir lokmaydı ki de var, bizim dileceğim şey var. Onun yanına getirerek ki bir çaban şairi yaşat müdürüydü. Çabanlı verdi de sehbi. Hem böyle Sovyet ordusundan kaçma olmaz. Kul uyduk da herhalde gözler. Kul ülkere, kul kimde hareket edeyim, ben kaçmıştım. Ancak anamı rahat yapmalarını geldi. Ve beni Allah rahmet eylesin, yola götürme de. Tadılar. Arkadaşlar 6 yıl iş kesilmeliydi bana, üçü değerli. Hizmet et, 9 yıl hizmet olmalıydı. Bak gençliği böyle başa vurdum. Sonra gittim. Moskova'da Gorkimisi'ni okudum, geldim. Geldim gördüm. İki diplomum var, iki ayrı tesis almışım. İş yapabilmedim. Size bir şey diyeyim, inanın kendiniz olsa. O bile taksiniz ki siz. Bak benim indi Mersat Beşi geçmişim. Mersat Beşi geçmişim. Hele de yokumda iş aktarlar, inanırsın. Yatıram yukarıda iş aktarlar. Öyle kederli kalkıram, oyalarım ki. Gel kimi, bedbah kimi kalkıram. Gülüm yukarı mı şu an? Beş lira var, var sağ ol. Gülüm ayağım da söyleyin, şükürüm de mesela. İndiye de ben yukarıda iş aktarlar. Onda benim kavramda Mircanol Paşa'ydı. Yazmıştı Paşa. Çok açmıştı. Hani dedi, her de demiş aktarlar. Dedi, hani dedi, kömeni istedi. Dedi, iş aktar, bu dedi, iş aktar mı? Adam aktar. Mircanol benim dinimde de dedi. Sonra gördüm, gördü adam da tabii, dedi, adam aktar mı? Adam da benim de dedi. Çok garip elde, hemen Mircanol verdi. Allah rahmet eylesin. Yani aspirantura da kabul ederdi. Oğlu Arif Paşa'ya bak, gördüğüm sesini. Gel benim bir yazı söz var onda. O evi de bana verdi. Halbuki Arif Melim'in ailesi var ya orada. Uşakları da var, Mehriban Hanım gelmiş dünyanın en kız kendi, balacıydılar. O ailede ben görmüştüm, ailede oturmamış. Onunla beraber Mircanol benim gitti. Hamit İmanov var ya derler benim profesör. Müslümanım sen yaramak bir bence öğretim üstünde. Onda 3500 rubl aldı Sovyet kolu. 7 kapretle yazdırdı Arif Melih. Geldi bana dedi. Ben hele Arif'in evinde. Mücavanın geldiği bir rubl. Orada da Arif'in değil ben. Çok garibe aile. Çok maraklıydı ki, ondan sonra da Sovyet Türk'de işlerdim, elendim, vazifelerde doldum, gazette de işlerim, başka yerde de. Ahırda geldi, Sovyet hükümeti düştü, yoktu. Şimdi hale gider, vazifelerde çıktı. Onda ben, Arif benim, yine çağırdı Mübarek Akademiyası'na. Mücalalim oldu. Mücalal Arif'in evli değilmişti. Arif de kapitalde bana iş verirdi. Artık müzakerelenmişti. Gel, derste burada ne var? Ben artık bu iyi bir değil ki Arif'in yanında derste. Bunda vesaire yok. O müzel alıp koydum bir yolu. Oğlu da tamam. Yani kimsesiz tek olan da çok çetin. Çok çetin. Cemiyeti yaşamak için değil. Ben onları hamşim gördüm. Çok sağ olun. Çok sağ olun. Şehrin gidecek. Ya onlara konu verir dostum. Geçmişlerin birini.
Qalxanlı
Televizyon izlediğinde pis kadın yok, pis kişi var. Kadınlar farklı. Her varyantta farklı yani. Yunan. Şimdi telemayla şöyle söyle. Onun yerine ben anamı yanına duyuyorum. Benim anam bizim meşeyle çölün durağı. Çölünün o yerlerin divanesi. Adını çıkmıştı Vazal Uşarbendi de bilmiyorum ben aslında. Bizi kent boyundan ayrıldılar. Özleri seçilip sayılırdılar. Katip oradan idi, farkım oradan. Biz de Çürgülahı Vazal koydu. Köyde Allah idi bizim yeğenimiz. Biraz gelmez idi, biraz da çetin. Onu da Sünnet Defter söylediğimiz vatan şehriydi Abbas Erdi. Onu da yanındaydı Arsar Şurat'ta. Anam bir nesilin bir kübar bizi. Neden köşemde deriz üzülüyorum. Beni tersen mesmallar bizi. Saadet dağların karlı başında felaket yerdeydi göz kabarında. Anam kız yaşında, ben bir yaşında. O da ağlıydı, ben ağlıydı. Uşak ağlıydı ya ana değil. Onda analar da ana istiyor. Anamın anası yok idi bizim. Ama benim anam dahildi bizim. Bazen talihiyle gelir yüzü hayatta özüyle buluşur insan. Bazen de ne diyeyim? Adi bir sözü. Bize tebessüme mühtaç olmuş. Göyler bize bakıp kök sökülürdü. Göyler uzak idi çırgırağından. Anam kirpiyle oz götürürdü. Atam karabeli sürdü. Seni gınıyırdı kentmene göre. Fergimiz çok idi canım hayatta. Belki de senin bu sehrine göre ben şair de oldum bazen koydum. Kimse oyadır dümeni geceler. Bir ses değildi ki daha yaz yarat. Benim kimliğimi soruşsan diğer kentte güldüm bilip Kazak'ta barat. Kurgun dilimizin ilk elberiydi. Tehellüs gezirdim adıma ben de. Dostlanış görende terbiyirdi. Rahmet okuyup atama çekti. Beni okuturan, beni okuyan, yazdıran dünyada, yazan dünyada. Atamın eşliğin gözünde böyle, anam yakışın kocam gibi. Akzıl çıkartma sen de yadına, ara bir hatırla o kibar kızı. Bir kişi var idi, Allah Mehmet Baba. Bir de Navatlı, Nesmallar kızı. Bir el məsəli var, qədindən qalır, tikən gedəridir, tikilən qalır. Yerə şöhrət olub, yerdən ucalan, gedən yaradandır, qalan yaranan. Xoşdur bu türbənin hüsnü cəmalı, susmuş musiqidir, toxunmuş halı. Torpağa səcdədir, qadına hörmət, insanı yaradan ana təbiyyət. Burada sənətkara qıskana bilər, daşlara toxunsan, o yana bilər. Ustad, çox məmnunam dəvətinizdən, ellər danışacaq xidmətinizdən. Eşq olsun mübarək qədəminizə, kar gəlişiniz bayram gününüzə. Xaqani Şirvandan gərəkdir gərək, dəvət etmişdir, gedişdi demək. Deyirlər Məkkədə ziyarətdədir, beyləqanı ilə ibadətdədir. Birbaşa türbəyə necə şəhanə, necə müasirdir, necə qədimdir. Bu mənim ən uzaq səyahətimdir. Tikilən qalacaq bu həqiqətdir, tikmək özü belə bir fəriqətdir. Aranda söylənir sizdəki hünər, salam göndəribdir bizim tərəflər. Aran gəndə məsaq şehir yuvası, hələ telli sazın gözəl avazı. Orada ozanlardan dəst alıbdılar, Atabəy yurduna səs alıbdılar. Gəncə anasıdır bütün aranın, şairi xoşbəxtdir belə ananın. Doğru buyurdunuz, var olun ustad. Övvada atayı, vətənə övlad. Atabəy eldəniz sağ olaydı kaş. Sənət bir möcüzədir, adicə bir daş. Sonra xatın olur, eldəniz olur. İnsan daşa dönür, daş əziz olur. Şehirdə, sənətdə duyduğum olsun. İstədim hördüyüm daşlarda olsun. Bugün gəlməliydi Cahan Pəhləvan. Deyirlər sağalıb, yaxşıdır Xaqan. Bugün türbəmizin açılışıdır,
Onun sağlığına dövrən yaxşıdır. Nərman müəllim hamısının yazında qalsın ki, bizim poeziyamızı həzində gətirir. Həzində gətirir. Nərman müəllim sözün həqiqin mənasında, Nərman müəllim görünməyən tərəfləri də var. O görünməyən tərəflərindən danışır. Şair kimi təbii ki, klassik şairimizdir bizim. Nərman müəllim böyük vətəndaşı. Harbi ölkələrə getmişik, Kuba'ya həbdən getmişik, Sovet bölümünün Kuba'ya getmişik, Azərbaycan dillərini keçirmişik. Nərman müəllim, bilirsiniz mi, çox çətinliklə öz zəhmət insanı. Bayaqlar dedilər ki, necə şair olunca, bilirsiniz, şairlik və şairlik deyilir, ilahi, ümumiyyətlə yaradıcı davamla belə, ilahi varlıq, ilahi bilir. Marx deyirdi ki, oxumaqla halin olma olar, ancaq şair olmaq olmaz. Çünki o, artıq başqa bir. Nərman müəllim o qədər gözəl geniş insandır ki, inandım ki, siz üçün çox maraqlı olar deyim ki, Nərman müəllim cibində əgər bircə manat varsa, bir dəfə qarşısına çıxıb desək, əlini atsa, o manatı çıxardır verəcəm. Nərman müəllim elə bir insandır ki, olub ki, genəldə görür ki, bir nəfər bir qadın oturub, əlini açıb, yaxınlaşıb, çay bacıb, sən yüzdüyə xırdan var, çıxardır cibindən yüzdüyü verir, başlayır arvad sayma, 1, 2, 3, 4, 5, 90, 99 deyirəm, ümumiyyət qalsın, İndin özündən də inandırım sizi ki, qazancının çox ilə olanlara verir. Biz ailəvi bir dostuq, elə belə dostuq, ailəvi dostuq. Nərman müəllim xalqımızın əzizidir. Mən sizə deyim ki, biz çox yoldaşlıq ilə çox yerləri bilirik. Və hər yerdə Nərman müəllim, bir öz doğmalar kimi qarşıdır. Mən bir dəfə dedim, Nərman müəllim təsdiq edirik ki, Səməd Vurğundan sonra Azərbaycan xalqı içərisində bu qədər səmimi qarşılanan, səmimi sevilən ikinci şair yoxdur. Bu böyük bir hərəkətdir. Nərman müəllim o qədər aşıqdır ki, bəzən biz zarafata, bizim bir dənə dostumuz var, İbrahim müəllim, o gün gələcək, gəlmədi, belə işi var, daha doğrusu. Biz hər dən bizdən deyirik ki, ay Nərman müəllim, nə oldu ya, babam, belə bu, deyirsən ki, bu yetim mənə işlədi, bu yetim, bu yetim işlədi. Hələ biz də yetimik də, biz də, mən deyirəm, biz də yetimik. Həm yetimik, həm də sağlıq. Ona atamız var, atamız var. O da özünə məhsus olaraq gülür və deyir ki, Allah sizi sağlar, siz işləyirsiniz. Siz işləyirsiniz. Təbii ki, bazı baradadır. Və bir neçədim ki, Nərman müəllim, belə bir şəxsiyyət. Belə bir, o heç var, pafos sevdir. Onun bütün danışıqları, televizyon çıxışları, onun qəlbində o qədər yatırımlar var ki, ədəbi yatırımlar var ki, hər görəsiniz. Yazmalar bir də Kuba deyir. O mənə deyir ki, Yusuf, bir sən bir nə var? Mən o Pompeyin Qafqaza yürüşü yazırdım. Deyir ki, bu obrazlar öz qiyafələrində gəlirlər mənim qarşımda. Öz qiyafələrində. Bu ona görəsiniz.
Qasım'a deyəcəm ki, bax, onlar bu qıyaq, xampey necə geyilir, orası necə geyilir, onlar o cür elmələr. Mən tarixçiyəm, Nərman müəllim, birinci deyim sizə ki, antik dünya mədəniyyəti o qədər gözəldir ki, siz cavansınız. Biz bəzi saatlarla otururuz, o qədər, məsələn, bu sambalı bir şəxsiyyətdir ki, tarixi də gözəldir. Bir də gecənin bir aləm mənə zəng edir ki, ay Musa, filan ki, bu şey necə oldu, səncə gecədir. İndi bəzən mənlə razılaşır, bəzən razılaşmır, bəzən deyir ki, yox, başqasını da öyrənəcək. Yox, razılaşdırır. Nərman müəllim, deyirsən, təkcə bir belə obaya qazaq mahalına yox. Deyir, təkcə də Azərbaycana yox. Bəşəriyyətə məxsus bir şəxs. Bəşəriyyətə məxsus bir şəxs. Onun hərətlər ürəyədə olur. Hakkında deyil mən yenə sevdirəm ki, yenə nərman mənlə bir yer. Bax, mələk olsun, hər işə var, bax,